Gedəcəm bir dənə fonoqram mahnı yazacağam. Çağıracaqlar toya bacı. Fırlanacağam bəyin o tərəfinə, gəlinin bu tərəfinə. Bəyin o tərəfinə, gəlinin bu tərəfinə kimin alıb qoyacağam cibimə. Fonoqram ilə uluyub çıxıb gedəcəm. Pul indi bundadır bacı. Az bu bilirsən nədir? Bu əslində elə bir ki, banka aparıb pul qoyursan, faiz götürürsən. Bax bu indiki zamanədə bu odur bacı. Elə bir 5000 verib düzəltdirirsən raskurtqa. Üstündə də çıxardırsan da bir-bir ilə 3 evin pulunu çıxardırsan bacı. Fərasətin olsa lap çox. Kim attı onu? Çox sağ ol. Ziba kimdir ay qız? Yazıq zibada çıxır. Yazıq bir dənə zibadadır. Bir dəqiqə bundan bütün hər hamı da var. Bunu olmayana pis baxırlar bacı. Gedirsən yolu anamın canı. Birinci sənin üzvə yox. Uca bura baxırlar bacı. Bir də bura baxırlar. Oğlan görür yoxdur. Üzü çevirib çıxıb gedir. Görür var bacı, elə qriyyətdən, namusdan danışırlar. Amma bunu görəndə əriyirlər də bacı. Məcbur qaldım, mən də nağayrım. Şirin versal görmək istəyirəm. Mən də həyat yaşamaq istəyirəm bacı. Mən nə vaxta kimi kiraya qalacam. Ürəyim istədiyi kimi evimdə səs də çıxarda bilmirəm. Salam verirəm, qonşu divarı döyür. Salam verirəm, qonşu divarı döyür. İndi adamın olmayanda, adamın adam olmayanda belə edirlər bacı. Rəhmət olmasa, hər ay ilkin ödəniş 650 manat 90 qəpik verməliyəm. İlkin ödəniş 1500 elətdirəm. İki gələn ayda gedim bunları elətdirəm. Xalqımdan DSMS nömrəm 9962 səs gözləyirəm. Zərnigar xanım. Yeni ləqəbim Zərnigar xanım. Bəli canım. Səsimi gözləyirəm. SMS nömrəm 9962.